Salam dəyərli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində İmam Həsən məscidinin yaxınlığından sol tərəfə dönən yolda dəyərli izləyicilərimiz sizin üçün paket qubçalı bir evin təqdimatını aparacağam. Dəyərli izləyicilərimiz, həyətimizə rahatçılıqla maşın daxil olunur, kürsülü evdir, koridor proyektli evdir. Evimiz tam şəraitdir. Yəni qazı, işığı, suyumuz da dövlət suyudur, şirin suyu kombimizə kimi, yəni kombi alınıbdır, kombi də qoyulub verilir. Çənimizə kimi qoyulubdur. Padvanın qapısı təbii ki qoyulacaq. Dəyərli izləyicilərimiz, evimiz koridor proyektli evdir, paket damdır, paket qubçadır. İpotekaya yararlı evdir. Girişdə sağ tərəfdə bizim belə bir qonaq otağımızdır. Əsas yola yaxındır, Binə qəsəbəsində İmam Həsən məscidinin sol tərəfindən. Əsas yolla evin arası, dəyərli izləyicilərimiz, 6-7 dəqiqə piyadadır. Radiatorlarına kimi qoyulubdur. Keçirik inşallah. Burada bizim mətbəximizdir. Mətbəxdir, gördüyünüz kimi. Mətbəxdə də radiator qoyulubdur, şəbəkə pəncərədir. Bura bizim bir yataq otağımızdır. Burada bizim ikinci yataq otağıdır. Və burada bizim sanitar və sanitar qovşaqda aksesuarlar gördüyünüz kimi qoyulubdur. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 73 min manata deyilir. İnşallah gəldikdə real alıcı ilə danışıb razılaşma olar. Yola yaxın 3 otaqlı, qazı, işığı, suyu olan qubçalı ev axtaranların nəzərinə. Gəlin dostlar, bu evi əldən qaçırmayın. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.